Lawrence Block. Xatirə süvenir. Hekayə. Qızın ardınca yataqxanaya getdi. Qız iki çamadan və bir yol çantası ilə artıq onu gözləyirdi. Əşyaları avtomobilə yerləşdirməyə kömək etdi. Qız oturub təhlükəsizlik kəmərini bağlayana dək gözlədi. Sonra astaca yerindən tərpəndi. Nə böyük səadət, evə gedirəm, deyə qız pıçıldadı. Doğrusu, qorxurdum ki, imtihanların birindən kəsiləm. Lakin hamısını verdiniz. Verdim. Yaxşı maşınınız var. Bu nədir, Plymouth? Tamamilə doğrudur. Həm də demək olar ki, təzədir. 2 ildir. 2 aydan sonra 3 il olacaq. Olsun, yenə də təzədir. Radio işləyir. Radionu qoşdu. Bəyəndiyinizi tapın. Amma maşını ki siz sürürsünüz. Hansı musiqiyə üstünlük verirsiniz? Mənim üçün fərq etməz. Qız Bluetooth tapdı. Ona sarı çevrilib soruşdu ki, belə bir musiqi yarayar mı? Başı ilə razılığını bildirdi. Mən yəqin indi yatacam. Keçən gecə gözümü də yummamışam. Və tamam yorğunam. Etiraz etmirsiniz. Əlbəttə yatın. Sizsə vaxtı öldürmək üçün danışmaq istəyirdiniz çox güman. Narahat olmayın. Magistral yol ilə gedirdilər. Qız gözlərini yumdu. Avtomobil yol dirəklərini bir-birinin ardınca buraxaraq irəli işləyirdi. Bəxtim gətirdi, deyə qız düşündü. Kafeterinin yanındakı lövhədə elan asılmışdı. Xahiş edirəm, semestr qurtaranda Chicago'ya dək aparın. Və artıq heç kimdən səs çıxmayacağını yəqin etmişdi ki, telefon zəng çaldı. Yol ona benzinin dəyərinin yarı qiymətinə başa gəlmişdi. Gəh dərin yuxuya dalır, gəh da sadəcə mürgülüyürdü. Yol yoldaşı qəfildən radionu söndürəndə gözlərini açdı. Artıq havanın qaraldığını gördü. Magistral yoldan çıxmışdılar. Yatmışdım. Daş kimi. Sizcə bu ifadə necə yaranıb? Bilmirəm. Heç vaxt bu barədə fikirləşməmişəm. Hardayıq? Chicago'ya gedirik. Niyə magistralla getmirik? Magistral yolda məni yuxa aparır. Həddindən artıq maşın, diqqəti çəkən şeylərsə olduqca az. Patrullardakı dop dolu. İndi daha ən sonudur. Onlara cərimə vermək normasını doldurmaq lazımdır. Aydındır. Kənd yolları mənim də çox xoşuma gəlir. Xüsusilə gecələr. Siz qorxmursunuz, deyilmi? Nədən qorxmalıyam ki? Bilirsiniz, bəzilərini açıq, kimsəsiz yerlər qorxudur. Bircə məni yox. Anladığım qədərilə siz heç nədən qorxmursunuz, eləmi? Qız ona baxdı. Gözləri yoldan çəkilmir, əlləri sükandan bərk yapışıb. Bununla nə demək istəyirsiniz? Maşındasınız, məlum deyil harda, Allah bilir kiminlə. Siz tələbəsiz. Doğrudan. Siz ki, yəqin bilmirsiniz. Düzdür, mən özümü tələbə kimi təqdim etmişəm. Yaşım uyğundur, amma bu, o demək deyil ki, mən doğrudan da tələbəyəm. Pəncərənizdə bizim universitetin etiketi var. Onu əldə etmək üçün mühazirələrə getmək vacib deyil. Qız gözlərini onun üzündən çəkmirdi. O, əvvəlki kimi yola baxırdı. Elanı siz asmışdınız. O xatırlatdı. Mən sizə zəng vurdum. Adımı dedim. Dedim ki, tələbəyəm və semestrin sonunda Chicago'ya gedəcəm. Amma mən telefon nömrəmi sizə vermədim və siz mənim harada yaşadığımı bilmirsiniz. Siz mənim dediklərimi yoxlamışsınızmı? Universitetdə mənim sizə dediyim ad soyadlı adamını oxuyub oxumadığını dəqiqləşdirmişsinizmi? Bura baxın, qurtarın. Nəyə qurtarım?
Siz məni qorxuya salmağa çalışırsınız. Amma siz qorxmursunuz, deyilmi? Yox, amma artıq tərəddüd edirsiniz. Qorxmaq vaxtı çatmadı mı? Siz heç tanımadığınız bir kişi ilə təkbətəksiz. Gecədir. Düzün düzəngahındasınız və dərk etməyə başlayırsınız ki, vəziyyətə nəzarət etmirsiniz. Siz tamamilə müdafiəsizsiniz, elə deyilmi? Bəsdirin. Yaxşı, bağışlayın. Sizi həyəcanlandırmaq istəmirdim. Mən həyəcanlanmıram. Lap yaxşı. Psixoloq üzrə diplom işi müdafiə edirəm və hərdən alınan bilikləri təcrübədə sınaqdan keçirirəm. Yalnız bu qədər. Amma əgər sizi qorxutdumsa, üzr istəyirəm. Hər şey qaydasındadır. Məni bağışladınız? Bağışlanası bir şey yoxdur. Doğrudur. O əsnədi. Yorulmusuz? Bəlkə mən sürüm? Yox, yox. Özüm sürəndə daha yaxşı olur. Sükanda başqa birisi oturanda çox narahat oluram. Atam deyini ilə belədir. Bu kişilərin çoxusuna xastır. Sizdən bir şey xahiş edə bilərəm. Əl qutusundan bir şey mənə verin. Hansından? Fanarın yanındakından. Balaca dəri kisədir. Onu mənə verə bilərsiniz? Qız dəri lintlə sarınmış qara dəridən olan balaca kisəni götürdü. Ona verdi. O sanki çəkisini müəyyən edirmiş kimi kisəni əlində oynatdı. Nə düşünürsünüz? Bunun içində nə var? Heç nə düşünmürəm. Biraz fikirləşin, tapmağa çalışın. Bilmirəm. Narkotik? Ola bilər. Burada narkotik yoxdur. İstifadə etmirəm. Tövsiyə də eləmirəm. Təqdirə layiqdir. O, kisəni cihaz qapağının üstünə qoydu. Əvvəlcə biraz qorxdunuz. Azmaz. Amma indi qorxmursunuz. Yox. Niyə yox? Ona görə ki, öz aramızdır. Heç nə dəyişməyib. Eyni ilə həmin vəziyyətdir. Siz ins-cins olmayan bir yerdə naməlum adamla təhlikdəsiniz. Sizinlə yanaşı əyləşən kişi haqqında heç nə bilmirsiniz. Əgər mən sizdən nəsə istəsəm, heç nə də bilməzsiniz. Bax, sizin əl çantanız var. Təsadüfən orada tapanca yoxdur? Təbii ki, yox. Niyə bu qədər təəccüblənirsiniz? Çoxları özü ilə tapanca gəzdirir. Qaz baloncuğu haqda nə deyə bilərsiniz? Təcavüzkarı sıradan çıxarır. Amma yalnız qısa bir müddətə. Sizdə bir baloncuq var mı? Siz ki bilirsiniz, yoxdur. Mən hardan bilim? Mən ki sizin çantanızı işələməmişəm. Ancaq sözlərinizi inanmağa hazıram. Deməli, nə tapanca, nə baloncuq. Bəs dırnaq yiyəsi və ya gözümə atmaq üçün bir cimdik istiyod? Dırnaq üçün yiyən var. Bu artıq nəsə deməkdir. Məni mişarlayıb yarıya bölə bilərsiniz. Amma buna xeyli vaxt gedəcək. Belə çıxır ki, siz tamamilə müdafiəsizsiniz, eləmi? Bəsdirin. Amma bu gerçəkdir. Mən cəhd etsəm ki? Nəyə cəhd etsəz? İstəyirsiz deyim. Məmnuniyyətlə. Mən maşını saxlayaram, sizə hücum edib zorlaya bilərəm. Siz isə heç nə də bilməzsiniz. Elə deyil. Mən müqavimət göstərərəm. Bununla nəyə nail olacaqsınız ki? Mən ancaq sizi incidə bilərəm. Güclərimiz isə bərabər deyil. Sizin üçün ən yaxşısı könüllü təslim olmaq və həzz almağa çalışmaqdır. Qulaq asın. Bəlkə doğrudan qurtaraq bu söhbəti. Nəyə qurtaraq? Siz çox gözəl bilirsiniz nəyə deyirəm. Bəsdir məni qorxutdunuz. Siz belə qorxursunuz? Qulaq asın. Mən ki sizə dedim. Bilirəm, siz mənə nə dediniz? Bəlkə artıq bu fikrə alışasınız ki, sizin istəyiniz mənim üçün əmr deyil. Bu məni təngə gətirdi. Məncə, artıq ayrılmaq vaxtıdır. Maşını saxlayıb, mən düşürəm. Doğrudanmı siz istəyirsiniz, mən maşını saxlayım? Mən? Təbii ki, saatda 50 mil gedən maşından atılmaq heç də yaxşı deyil. Amma
Nə qədər ki biz yol gedirik, sizin üçün təhlükə yoxdur, doğrudurmu? Əgər mən sizə nəsə etmək istəsəm, əvvəlcə gərək maşını saxlayam. Axı, niyə məni zorlamaq istəyirəm? Mən kişiyəm, siz qadın. Həm də çox cazibədar qadın. Kifayət qədər tutarlı səbəbdir. Kifayət qədərmi? Nə bilim, siz belə düşünmürsünüz? Mən düşünürəm ki, siz mənə qarşı çox lütfkar deyilsiniz. Hə, hesab edirəm, o qədər də yox. Siz qorxdunuz, elə deyil? Bəsdirin. Siz niyə mənim sualıma sadəcə cavab verə bilmirsiniz? Bəsdirin, qurtarın. Qorxduğunuzu etiraf etməyə nə mane olur? Bilmirəm. Amma hər halda qorxdunuz, elə deyilmi? Siz məni qorxutmağa çalışırsınız. Həm də uğursuz alınmadı. Siz dəhşət içindəsiniz, elə deyil? Buna tam haqqınız var. Demək istəyirəm ki, zorlanmaq ehtimalınız çox böyükdür. Bu sizə artıq aydındır. Öz köməksizliyinizi dərk edirsiniz. Mən nə istəsəm, edə bilərəm. Sizsə heç nə. Sizi cəzalandırarlar. Qız xəbərdarlıq etdi. Onlar kimi cəzalandıracaqlarını bilməyəcəklər. Mən onlara deyərəm. Siz hətta mənim adımı belə bilmirsiniz. Siz tələbəsiz. Siz buna əminsiz? Mən sizin əlamətlərinizi deyə bilərəm. Avtomobilinizi təsvir edərəm. Nömrə nişanınızı yadımda saxlayaram. Bəlkə avtomobil uğurluqdur. Mərc gələrəm ki, deyil. Sizin fotorobotunuzu hazırlamaqda polisə kömək edərəm. Cəzadan yaxa qurtara bilməzsiniz. Güman edirəm, haqlısınız. Deməli, oyununuza xitam verirsiniz. Siz doğrudan da məni təsvir edə bilərsiniz. Hə, sizi öldürməli olacam. Siz nə danışırsınız? Niyə də yox? Bu, yaxşı çıxış yoludur. Həm də xoşa gələn bir məşğuliyyət. Yoxsa o qədər adam bu işlə məşğul olmazdı. Bəsdirin. Bəsdirin, bəsdirin, bəsdirin. Bədəniniz zərifdir. Mərc gəlməyə hazıram ki, sizi öldürmək xüsusi bir zəhmət tələb etməyəcək. Axı, mən öldürmək nəyə lazımdır? Niyə də öldürməyim? Polis sizi axtaracaq. Qatillər cəzasız qalmırlar. Zarafat edirsiniz. Cəzasız qalmış qatillər itə töhdü. Polis isə kimi axtaracağını da bilməyəcək. Siz mütləq nəsə bir ipucu qoyacaqsınız. Sizi spermaya görə də taparlar. Bəlkə mən prezervativdən istifadə etdim. Onsuz da onlar nəsə tapacaqlar. Dəlil sübutlar ancaq məni tutandan sonra ittiham hökmü çıxarmağa kömək edəcək. Ancaq onlar ələ keçirmək üçün heç nəyə yaramır. Mən isə polisin toruna düşməyə hazırlaşmıram. İndiyə dək məni tuta bilməyiblər. Nə? Doğrudan elə bilirsiniz, siz birinci qurbanımsınız? Qız gözlərini yumdu. Bir neçə dəfə dərindən nəfəs aldı. Ürəyi təbil kimi döyünürdü. Nəhayət dilləndi. Yaxşı, siz məni qorxutdunuz. Güman edirəm ki, məhz buna çalışırdınız. Qismən. İndi ürəyiniz yerinə gəldi. Bunu deyə bilmərəm. Ümumiyyətlə, mən başqa söz tapardım. Ürəyimsə o vaxt yerinə gələcək ki, sizi zorlayacam. Boğacam və hansısa bir xəndəkdə gizlədəcəm. Dəli sübuta gəldikdə isə, onları hələ təzə meyitdə tapmaq olur. Mən isə gizlətməyi bacarıram. Ustalaşmışam. Əgər sizi tapsalar belə, bir neçə aydan sonra tapacaqlar. Siz mənimlə bu cür davrana bilməzsiniz. Mən əlbəttə ki, sizi xatırlayacam. Çeçələ barmağınızı özümdə saxlayacam. Çeçələ barmağımı? Sol əlinizin. Mən o sentimental axmaqlardanam ki, xatir üçün suvenir saxlamağı xoşlayıram. Çeçələ barmağınızı artıq sonda kəsəcəm. Heç nə hiss eləməyəcəksiniz. İlahi, siz ki dəlisiz. Doğrudan belə fikirləşirsiniz. Bəlkə bu bir zarafatdır. Əgər zarafatdırsa, heç də gülməli deyil. Bax, bu barədə mübahisə etmək olar.
Əgər bu zarafat deyilsə və mən tam ciddiyəmsə, hökmə müdəl olmalıyam. Məhz hansı istəyin başıma hava gəldiyini göstərir. Sizi zorlamaq istəməyim, öldürmək, yoxsa sol əlinizin çeçələ barmağını kəsmək? Bunu etməyəcəksiniz. Xatirə Sveyn radi bir şeydir. Sonralar sizi xatırlaya bilməyim üçündür. Xahiş edirəm, xahiş edirəm. İndi isə artıq sizi qorxuya salan sualımı təkrar edirəm. Sizcə bu kisədə nə var? Kisədə? O, cihaz qapağının üzərindən balaca kisəni götürüb ovcunda saxladı. Burada nə olduğunu tapın və priz qazanın. İlahi, bu dəqiqə qusacam. Baxmaq istəyirsiniz? Qız geri atıldı. Necə istəyirsiniz? Kisəni yerinə qoydu. Söhbətimiz sizi belə bir nəticəyə gətirdi ki, kisədə nəsə qorxunç bir şey var. Orada çay balıq qulaqları, palıd qozaları, yaxud qoz fındıq ola bilər. Amma siz belə düşünmürsünüz, elə deyil. Məncə artıq yoldan çıxıb dayanmaq vaxtıdır. Yox, yola davam etməyimizi istəyirsiniz? Hə. Onda sviterinizi çıxarın. Qız gözlərini ona zillədi. Özünüz seçin, ya siz sviteri çıxarırsınız, ya da mən əyləş pedalına basıram. De haydi, çıxarın. Məni bunu etməyə niyə məcbur edirsiniz? Bəziləri başqalarını özlərinə qəbir qazmağa vadar edirlər. Səbəbi eynidir. Zamana qənaət və güc. Əvvəlcə təhlükəsizlik kəmərini açın. Belə siz asan olacaq. Çox yaxşı, çox gözəl. Siz dəhşət içində siz elə deyil. Bəhtdən deyin. Mən dəhşətə gəlmişəm. Siz ölümünə qorxmusunuz. Bərkdən deyin. Mən ölümcül dərəcədə qorxuram. İndi isə fikrimcə dayanacaq axtarmaq vaxtıdır. Yox! Qız qışqırdı. Ayağı ilə onun qaz pedalında olan ayağından bastı. Əli ilə sükanı sağa fırlatdı. Maşın gərildi. Zərbə səsi eşidildi və sonra hər şey sustu. Qız sanki bir təkandan özünə gəldi. Başı, çiyini ağrıyırdı, boğazında qan tamı vardı. Amma sağ idi, ilahi, sağ idi. Maşının ön qapağı xeyli əyilmişdi. Oğlan təhlükəsizlik kəmərinə sarınmış halda sükan arxasında oturmuşdu. Başını qeyri-təbii tərzdə küncə çevirmişdi. Ağzından qan axırdı. Geniş açılmış gözlərini qeyri-müəyyən səmtə zilləmişdi. Qapa çılmırdı. Pəncərəni indirib bayıra çıxa bildi. Ayağa qalxanda az qaldı ki, huşunu itirsin. Ancaq maşına söykənməyə macal tapdı. Pəncərəyə baxdı və dəri kisəni gördü. Qeyri-ixtiyari əlini uzadıb götürdü. Açmaq vacib deyil, öz-özünə dedi. Dərindən nəfəs aldı. Lenti kəsti. Kisənin içində aspirin həbləri olan flakon, bir qutu krekir, tons artıran pastilya qutusu, 25 sentlik bir neçə qəpik, manikür qayçısı var idi. Qənimətinə baxaraq başını yellədi. Amma o, sviterini çıxarmağa məcbur etmişdi. Qurşağa qədər lütüydü. Sviteri tapa bilmədi. Bircə qəza vaxtı hara qeyb olduğunu tapmaq qalırdı. Arxa qapını aça bildi. Elə həmin anda kabinədə lampa yandı. Arxa oturacağa düşən çantasını tapdı. Yük yerindən çamadanı götürdü. Bir idman köynəyi çıxarıb geyindi. Sədəf dəstəkli, üç tiyəli cib bıçağını tapıb çıxarına dək çamadanlarda eşələnməyə davam etdi. Onun sol əlinin çeçələ barmağını kəsdi. Xeyli güc sərf etməli oldu. Amma tələsəcəyi bir yeri yox idi. Gecələr bu yolda gediş-gəliş olmurdu. Çeçələ barmağı kəsib bıçağı çantaya qoydu. Kisəni silkələyib içindəkiləri tökdü. Çeçələ barmağı ora qoyub kisəni çantasına soxdu. Çiyinində çanta yola çıxdı və yol boyunca gələcəyə doğru addımladı.